33 yaşlı İlham adlı azərbaycanlı qızın Türkiyədə evlilik proqramına qatılması mətbuatda, sosial şəbəkələrdə müzakirələr səbəb olub. Türkiyənin ATV kanalında yayımlanan Esra Erol'la evlilik adlı proqrama gələn İlhamə ata-anası tərəfindən ailə qurmadığı üçün həmişə şiddət gördüyünü, təhqir olunduğunu, evdən qovulduğunu, buna görə də evlilik verilişinə müraciət etdiyini söyləyib. Aparıcı Esra Erol isə valideynlərinin söz haqqı olduğunu xatırladaraq, onların proqramla canlı əlaqə saxlaya biləcəklərini, İlhamə adlı xanımın dediklərinin onun iddiası olduğunu, hadisənin təfərrüatlarını öyrənmədən bunu təsdiqləyə bilməyəcəklərini söyləyib. Yəni, annə babam məni qovdu. Mən bir çarə üçün bu proqrama gəldim. Annem babam qovdu mu? Evet, hesablar, anneniz yani babası qovmuş hesabı. Hep sizin proqramı izliyordum. Hesablar, anneniz babası qovmuş, buraya gelmiş. Anne baba qovdu, bu konuyu nasıl yani, qovdular? 33 yani, yaşındasın. 33 yaşına kimi hakaret, şiddet, her şeyi yapıyorlardı. Hakaret, şiddet var. Yani her şey, her şey. Şöyle söyleyeyim, bunlar senin iddiaların. Onların da annenin ve babanın da eğer izliyorlarsa söz hakkı vardır. Tam detayını araştırmadan bunları doğrulamayız. Siz sohbet edin. Abla bir şey soracağım yani da. Sor. Son çare kimi sizin programa geldim. İlhan Hanım Işır, anneniz babanız kovdu. Nerede kalıyorsunuz burada? Allah kimseye sokar. Yok programa geldim. He? Azerbaycan'dan gelmiş. Onun geldi kendi... burada nerede kalıyorsunuz? Burada kalıyoruz değil mi otelde? Evet. Şenol kendi iddiaları var. O iddiaları doğrulamadan. Bir de sizin var İlhan Hanım hesap sözünü kesin. İşlemek mümkün değil. Abla sözünü kesin hesapla. Tek taraflı olmuyor. Esnafla. Siz sohbet edin. Tamam. Ben sonra bir devam edeceğim. Bir de senin var bana bak. Bir de senin bir annene babanı konuşturalım. Neden kovdular? Onun bir sebebi neden? Araştıralım. Şimdi biz de araştırma yaparak Təmiz Dünya İctimai Birliği'nin rehberi Mehriban Zeynalova ile görüştük. Təxminən 4 il bundan qabaq. Ümumiyyətlə, əvvəlcədən bildirim ki, Təmiz Dünya Qadınlara Yardım İctimai Birliği ilk gündən zorakılığa məruz qalmış qadınlarla işləyir və Azərbaycanda ilk dəfə olaraq 2002-ci ildə məhz zorakılığa məruz qalmış qadınlar üçün sığınacaq yaradılıb. İlhamə xanım gəldi və bizə dedi ki, mən zorakılığa məruz qalmışam. Təbii ki, qəbul etdik, çünki axşam üstü gəlmişdik, gecə vaxtı xanımı küçədə qoya bilməzdik və dərhal qiymətləndirmə aparmaq mümkün deyil. Bunun üçün bir neçə gün lazımdır ki, psixoloq buna rəy versin. Və həmin o ilk gecədən sakinlər onun münasibətdə bir mənalı olmadığını və psixi belə deyək, stabilliyi olmadığını bildirdi. Çünki gəldiyi gecə, öz başına gecə harasa getməyə cəhd göstərmişdi. Amma bizdə qaydalar var ki, saat qış vaxtı 8-ə qədər, yay ayları 9-a qədər mağazinə getmək olar, hansısa ehtiyaclardan üçün öz problemlərini həll etmək üçün harasa getmək olar. Və bunun artıq gecə öz başına harasa getməyə cəhd göstərməsi, sığınacağın ərazisində olan qonşuların, belə deyək, sakinləri ilə danışmağa cəhd göstərməsi, öz başına mağazindən pulsuz nəsə götürmək istəməsi artıq narahatlıq doğurmağa başladı. Və mübahisə konflikt, ilk gündən konflikt yaratmağa başladı və biz baxdıq ki, sığınacaqda vəziyyət getdikcə gərginləşir. Hətta orada təhsil alan xanımlar var idi ki, hansılar ki, dərsə getməli idi. Buna körpəsi var idi, körpəyə qarşı aqressiya, həmin xanımlara qarşı aqressiya və biz qərar qəbul etdik ki, belə şəxsin sığınacaqda qalması mümkün deyil. Çünki digərlərinə, onsuz da hamısı psixoloji gərgin olan adamlardır və hansısa bir təhlükə ola bildiyinə görə onu sığınacaqdan çıxmağa qərar verdi. Keçən il, demək, Mələk adında bir xanımın sosial şəbəkələrdə nələrsə yazmağı, mənim haqqımda yazmağı diqqətimi cəlb elədi. Hətta bunu jurnalist dostlarımla kimsə dedi ki, bəs bilə-bilə bizə şikayət daxil olur. Və mənim öz səhifəmdə mənə xoşa gəlməyən sözləri yazmağa başladı. Əvvəlcə bilmədim kimdir. Sonra araşdırma zamanı bəlli oldu ki, bu xanımdır. İddia edirdi ki, biz onu qab yuduzdurmuşuq, xörək pişirdirmişik, işlətmişik. Və eyni zamanda 25 manat pul uğurlanıb. Halbuki sığınacağa daxil olanda bu adamın üstündə pul olub olmadığını soruşduqda o dedi ki, mənim acından ölürəm, yemək almağa imkanım olmuyor. Dərhal gələn kimi yemək verdik ki, şəxs bütün gün ərzində ac qalmışdı. Bu xanım o qabildən idi ki, psixi stabillik yox idi, hər şeydə ittiham etməyə çalışdı, konfliktə yönlülüldü. İndi Türkiyəyə gedib evlənmək istəyir və bunun bir ümumi məqsədi var idi ki, ərəkə.
fərqi yoxdur, kim olur olsun, hələ gedib. Görür, bu niyyətlə gedib, amma hansı imkanlar daxilində gedib, bu biraz sual doğurur. Və hər halda bir, yenə də narahatdır ki, kimlərsə sui-istifadə edə bilər, kimlərsə bəlkə məqsəd yönlü harası aparıb, bilmirəm. Amma hər halda qadın olduğuna görə biz onun haqqında heç də belə xoşa gəlməyən sözlər demək istəmirik və fikrimiz də yoxdur. Sadəcə olaraq demək istəyirik ki, şəxs bu xarakterəmi itham etmək, günahlandırmaq, öz valideynini, öz qardaşını, öz yaxınlarını, doğmalarını və ona dəstək verən hər bir adamın belə deyək, dəstəyinə fərqli yanaşır və ittiham borçlu özü tərəfindən heç bir adım atmamaq, prosesə qoşulmamaq, öz həyatını dəyişmək üçün fərqli düşüncəyə malik olmaq əvəzinə hər kəsin borcu olmasını və onun qarşısında hər kəs təmənnasız və uzun müddət belə deyək, xidmət göstərməsini tələb edir.